torpaq altında qalıb gedib, neçə-neçə mədəniyyət görməmişik, bilməmişik, əsrlərlə, minillərlə gömülmüşdür çox tarixlər, gün üzünə qalıb həsrət. Odu tapan ilk insanı, aşkar etdi bir onları, tapılan bu gerçəklərdir bu dünyanın bütün varı. Ah, hardan bu cəhanın keçmişini bilərdik biz, bu bilimlə özə çıxdı, kültürlərdən qalan hər iz. Katakomba sərdabələr, xəbər verir inanclardan, onlar bilmək istəsəm, bu ilmi ilə gəl maraqlan. Tapılıb bin bir xəzinə, sirlə dolu piramida, su altında batıb getmiş neçə şəhər, neçə ada. Bax bu elmə, milyonlarla da görən insan vardır. Arzlı olub işçi deyil, inan o bir sənətkardır. Doğulmuşdur yenidən bil, bu sənətlə həqiqətlər, bu sənətlə bilinmişdir dövrlərdə səltənətlər. Bu elmi ilə işib gördük, gömülmüş bir böyük dünya. Tək elm yox, bir dünyadır. Adı da arxeologiya. Təsəvvür edin, bu günləri Cavanşırın, o Cavanşırın ruhu şad olsun. Cavanşırın adım burada biz hallandırırız, xidmətlərini danışırız. Gənc Cavanşirə də arxeologiyaya dair şeirinə görə diplom verir. Çox sağ olun.